Dünyanın böyük ölkələrinin illər ərzində qazanmaq üçün mübarizə etdiyi statusu Gürcüstan ilk cəhdində əldə etdi. 2021-ci ildə dünyanın kitab paytaxtı məhz Tbilisi olur. Bu qərarı UNESCO-nun baş direktoru Dünya Kitab Paytaxtının Məsləhətçilər Şurasının rekomendasiyası əsasında qəbul etdi. UNESCO-nun Gürcüstanı Xarici İşlər Nazirliyinə göndərdiyi 50 səhifəlik applikasiyanı sahənin mütəxəssisləri ilə birgə işlədikdən sonra paytaxt meriyası multifunksional kitabxanalar birliyinin rəhbəri Nini Yamaçaraşvili doldurdu və o, komissiyanın bütün üzvləri ilə müsahibə keçirdi. Qalib iki kriteriumla seçildi. Layihəni sabitliyi və daimi inkişafa yönəlmək. Nəticəvi turda Gürcüstan, Fransa və Böyük Britaniyanı belə keçdi. Şəhər elə layihələr həyata keçirməlidir ki, gələcək 10 il ərzində, yəni uzun perspektivdə işləmək mümkün olsun. Məsələn, kitab festivalları, kitablar, tərcümələr, kitabxanalar, kitabxanaların təmiri, kitab bazarı və ədəbi festivallar. Ondan əlavə ki, dünyanın müxtəlif ölkələrindən çoxlu sayda turist qonağımız olacaq, həmçinin imkanımız olacaq ki, ölkəmizi dünya səviyyəsində təqdim edək. 7 oktyabrda UNESCO-nun rəsmi web səhifəsində qərarın yayımlanması Gürcüstan və Birləşmiş Millətlər Təhsil, Elm və Mədəniyyət Təşkilatının əməkdaşlığının simvolik tarixi ilə üst-üstə düşdü. Bugün 27 il əvvəl UNESCO-nun Gürcüstanı üzv olaraq qəbul etdiyi gündür. Tbilisi şəhərinin qalibiyyəti rəqabətçil və çətin seçim prosesində baş verdi. Bu, həqiqətən UNESCO ilə əməkdaşlığımızın tarixində ən böyük uğurdur. Dünya Kitab Paytaxtı 2020-ci ilin ev sahibindən Malayziyanın Kuala Lumpur şəhərindən estafeti, Tbilisi 2021-ci ilin 23 aprelində Dünya Kitab Paytaxtı və müəllif hüquqları günündə alacaq. Lakin geniş miqyaslı tədbirlər üçün hazırlıq gələn ilin yanvarından başlayacaq. Proqramın hazırlanmasında Tbilisi Meriyası, Multifunksional Kitabxanalar Birliyi, Milli Kitabxana İlya Dövlət Universiteti, Yazıçılar Evi, Yazıçılar və Fokus qrupları iştirak edəcək. Bizim ölkə bir daha və daha konkret şəkildə dünyanın ədəbiyyat xəritəsində olacaq və sadəcə ədəbi xəritədə deyil, həmçinin siyasi xəritədə də əks olunacaq. Bu, bir növlü Frankfurt Kitab Festivalının məntiqli davamıdır. Biz bu yaxşılıqlardan hər zaman istifadə edə biləcəyik. Tbilisi artıq UNESCO-nun ədəbiyyat paytaxtı olaraq qalacaq və bu çox önəmlidir. Dünya Kitab Paytaxtının elan olması 2001-ci ildən baş verir. Birinci statusu əldə edən şəhər Madrid idi. 2019-cu ildə isə bu statusu daşıyan Birləşmiş Ərəb Əmirliklərinin şəhəri Şarca olacaq. O, applikasiyanı 8 dəfə doldurdu və sadəcə bu dəfə Dünya Kitab Paytaxtı olmağı bacardı. Hazırlıq və ev sahibliyində 3 il ərzində Gürcüstan təxminən 10 milyon lari xərcləyəcək. Lakin bu məbləğ beynəlxalq donor təşkilatlarının, yerli sponsorların, partnyorların UNESCO və Gürcüstan hökumətinin bircə kontribusiyası olacaq.